Hər vaxtınız xeyir olsun xanımlar və cənablar, Xəzər axşamına baxanlar. Bu dəfə Xəzər axşamının səsi Avropadan gələcək. Dünyanın ən məşhur pop qrupunun solisti Lee John qonağımız olacaq. İngilislərdə Lee John varsa, bizdə də Cavan Zeynallı var. O, cavan qonağımıza qocaman sənətindən danışmağa gəlir. Avropa səhnəsinə yaxşı bələd olan Dilarə Kazımova da bizimlə olacaq. Bəs nənələr qrupunu Lee John'la nə bağlayır? Bunu sabah biləcəyik. Xəzər axşamı çox maraqlı efiri ilə bu axşam 18:15-də Xəzərdə.